9-cu fəsil. Futbol. Fransada Napoleon hakimiyyətə gəlməsiylə Avropada bitmək bilməyən savaşlar başlamışdı. Demək olar ki, bütün Avropa ilə müharibə şəraitində olan Napoleon hədəfi qüdrətli İngiltərəni məğlub etmək idi. Təbii ki, İngiltərə də Napoleonu məğlub etməyə can atırdı. Napoleon Rusiyanı müharibə ilə təhdid edirdi. Buna görə də Rusiya hər an başlaya biləcək müharibədə çətinliklə üzləşməmək üçün 1808-ci ildə İsveçlə aralarındakı müharibəni dayandırdı. Gözlənilən müharibə başladı. Napoleon 20 xalqı Rusiyaya qarşı hərəkətə keçirdi və Moskvaya çatıb orada məhv oldu. Başını Rus xalqının sinəsinə vurdu və ölümcül yaraldı. Ağır məğlubiyyətə uğrayan Napoleon Fransaya qayıtdı. Əvvəlki gücünü, şöhrətini və nüfuzunu geri qaytarmağa çalışsa da, İngiltərə bütün Avropanı ona qarşı qaldırdı. Sonuncu məğlubiyyətindən sonra Napoleon müqəddəs Sirin adasına sürgünə göndərildi. Ardarası kəsilməyən döyüşlərdən yorulmuş, Avropa xalqları İngiltərənin yaşadıqları böyük acıların günahkarı olan Napoleonu məğlub etməsini sevinclə qarşıladı. İngiltərənin sahib olduğu böyük gücə ehtiramla sayğı duyan digər xalqların bu ölkəyə heyranlıqla getdikcə artdığı üçün İngiltərəni özlərinə nümunə görməyə başladılar. Hər kəs İngilislərə bənzəməyə çalışdığından bu ölkəyə xas olan hər şey dəb və həyat tərzinə çevrildi. Ancaq bu müddət uşaqların və yetkinlik yaşına çatmamış gənclərin böyüklərə oxşamağa çalışdığı kimi böyük səhvlərə səbəb olurdu. Elə bilirdilər ki, siqaret və içpirtli içkidən istifadə etmək, qalın səslə danışmaq, söyüş söymək böyüməyin əlamətidir. Mədəni baxımdan gənc, zəka cəhətdən isə hələ inkişaf etməmiş kiçik xalqlarda bu səhvləri təkrar edirdilər. İngilislərə xas olan özəlliklər arasında gülünc və zərərli olanları mənimsəyib, aldadıcı İngilis həyat tərzinin mənfi sürətini təqlid edirdilər. İngilislərə örnək götürən yaşlı və zəngin insanlar at yarışlarına böyük pullar xərcləyir, viski içib, İngilis tərzində kostyumlar geyinməyə başlamışdı. Bu insanlar təraş olanda, hətta saç formaları ilə belə İngilislərə bənzəməyə çalışırdılar. Gənclərin İngilis idmanına, xüsusilə də futbola marağı günü-gündən artırdı. Futbol bütün Avropada məktəbi bitirməmiş gənclər arasında o qədər məşhurlaşmışdı ki, bir növ dinə çevrilmişdi. Bütün ölkələrdə minlərlə insan futbol mədəniyyəti yaradaraq ona səcdə edib, onu elm və sənətlə bərabərləşdirirdi. Səviyyəsiz və əxlaqi dəyərləri olmayan küçə mətbuatı gənclərin bu yeni maraq dairəsini gündəmə gətirib, onu istismar etməyə başladı. Qəzetlərdə köşələr ayrılır. Hər gün güclü ayaqlara sahib qəhrəmanlarla bağlı yazılar çıxırdı. Sinemanın dövründə Finlandiyada da buna bənzər mənzərə yaranırdı. Hələ ciddi elmi işlər üzərində çalışmaq üçün yetişməyən Finlandiya gəncliyi yüksək ədəb və ideallarla yaşamağa öyrəşməmişdi. Finlandiya Rusiya ilə birləşəndən sonra Fin xalqının İsveçlərə qarşı bəslədiyi nifrət və İsveç hakimiyyətinə qarşı olan xalq mübarizəsi anlamını itirmişdi. Vurdum duymaz, ancaq fiziki cəhətdən sağlam olan Finlandiyalı gənclər təəssüf ki, futbol xəstəliyinə tutulmuşdu. Futbol, şəhərdə yaşayan gənclərin böyük hissəsi arasında ruhu xəstəlik kimi yayılırdı. Sonra isə növbə böyük kəndlərə gəldi. Dəbə çevrilən futbol gənc nəslin düşüncələrini və qəlbini əsir aldı. Futbol klubları və cəmiyyətləri xəstə bədəndən çıxan sızanaq və ləkələr kimi bataqlıq buluduna çevrilən uçan milçəklər kimi çoxalmağa başladı. Bu cəmiyyətlər bir şəhərdən digərinə keçərək futbol yarışları təşkil edir. Futbol oynamaq üçün başqa ölkələrə gedirdilər. Təşkil edilən bu yarışlara böyük pullar xərclənir. Gənclərin dəyərli zamanı, xüsusilə də məktəb günləri boşuna sərf edilirdi. Qəlblərdəki inanc sönərkən camış ayaqlar dövrün düşüncə simvoluna çevrilirdi. Camış ayaqların gənclərin intellektual inkişafından üstün tutulmasını heç cür qəbul etmək istəməyən Sneyman və dostları gənc nəslin həm zəka, həm də mənəviyyat baxımından kəsadlaşmasını narahatlıqla izləyirdi. İnlandiyanın mədəniyyət oyanışının öndərliyini edən bu adamlar, əzələli ayaqlara sahib olan bu qəhrəmanların sonu nə olacaq, bundan sonraki həyatları necə formalaşacaq, vətənə hansı mənəvi zənginliklər qatacaqlar, deyə sual edirdilər. Onlar İspan xalqının qəhrəman cəngavərlər haqqında yazılan mənasız və bayağı romanlarından xəstəlik dərəcəsində də asılıqını amansızca tənqid edən Cervantesin Don Kixotunu xatırlayırdılar. Bütün ölkənin axmaq romanlara qarşı olan səfeh heyranlığı ciddi bir məsələyə çevrildiyindən İspaniyanın ən böyük dahisi buna qarşı mübarizə aparmaq qərarına gəlmişdi. Cervantes, İspaniyadakı oxucu kütləsinin axmaq və uydurma romanlara maraq göstərməsinin səbəbini ölkənin oxumuş insanlarının zihni tənbəllik xəstəliyinə tutulmasına görürdü. İnsanlar öz ölkələrində həyat səviyyəsinin yaxşılaşdırılması, xalqın iqtisadi rifaha qovuşaraq zəka və mənəviyyatın inkişaf etməsi məsələləri ilə maraqlanmırdı.
Boşluğa düşmüş bu insanların nə düşüncələri, nə qədləri, nə də iradələri lazım olan yönə bağlı deyildi. Onlar işləmək istəmirdilər. İnsanlar bu şəkildə özlərini aldadır, günlərini, aylarını və hətta illərini uydurma hadisələrdən bəhs edən romanları oxumaqla keçirirdilər. Bir iş gördüklərini düşünürdülər. Amma ölkədə mədəniyyətə xidmət edənlər yox idi. Xalqın zəkası dərin yuxuya getdiyinə görə cəhalət, kobudluq və yoxsulluq gedərək artırdı. Ölkə davamlı olaraq yoxsulluğa təslim olurdu. İqtisadi, mənəvi və zehni tərəfdən iflasa sürüşlənirdi. Zamanında öz sahələrində təhsil almış, indi isə ölkələrinə xidmət etməli olan insanlar bu gün hardadır? Onlar əyləncəli, axmaq hekayələr oxumaqdan sərxoş olublar. Sinelman bu haqda danışır və kədərlənirdi. Təəssüf ki, insanlarımız böyük yazarları anlamır və onları tanımır. Bu gün bizim xalqımızın da öz Cervantesinə, Cırtdanlar ölkəsi və onun xalqını, fikirləri, siyasi, qəhrarları və ruhu cırtdan qalmış bir xalqı anladan satirik əsərin yazarına, öz svitinə ehtiyacı var. Sinelman dostları ilə birlikdə qərar verdi. Biz Cervantes kimi bir dahidən məhrumuq. Öz içimizdən svit çıxara bilmərik. Ancaq onların başlattığı böyük mədəni hərəkatı öz ölkəmizdə davam etdirməyimizi təmin edəcək qədər ağla, bacarığa sahibik və bunu edəcəyik. Xolera, vəba, qızdırma kimi xəstəlikləri yaradan mikroblar gözlə görünməyəcək qədər kiçik olsa da, bir vilayətin əhalisini tələf edə biləcək qədər güclüdür. Xalqı və cəmiyyəti mənəvi xəstəliyin pəncəsini atan mikroblar da var və bəlkə də bunlar xolera mikrobundan daha təhlükəlidir. Bataqlıqlar ölkəsi olan Finlandiyada malariya və vərəmaya qaçmışdı. Malariyadan əzab çəkən xalq vərəmə də yoluxduğundan sözün əsl mənasında məhv olurdu. İsveçlər bu vəziyyətə əhəmiyyət vermirdilər, ancaq Snellman yaşadığı dövrdə vərəmlə mübarizə başladı. Snellman deyirdi ki, bir də düşüncənin, iradə və ruhun vərəmə yoluxması var. Bizim gənclərimizin demək olar ki, hamısının ruhu yoluxucu vərəmə tutulub. 5-10 il sonra yaradıcı həyata addım atacaq insanlar arasında bu xəstəliyin sürətlə yayılmasına laqeyd qalmayıb, buna qarşı mübarizə aparılmalıdır. Bir dəfə futbolçular məşhur futbol komandalarından birinin yaradılmasının 10-cu il dönümü ilə bağlı tədbirə hazırlaşırdılar. Futbol komandaları arasında oynayan möhtəşəm bir oyundan sonra müxtəlif idman növlərinin təmsilçilərinin iştirak etdiyi konfrans təşkil edildi. Konfransa qatılan idman sevərlər arasında Snellman dostları da var idi. Snellman isə yarışmalara qatılan ən böyük idman birliklərindən birinin fəxri prezidenti idi. O, konfransdakı çıxışında bunları dedi. Finlandiyalı gənclərimizin idmanla məşğul olması məni sevindirir. Məntiqə söykənən, fərqli fiziki məşqlər fərdi inkişaf baxımından çox faydalıdır. Müdrüş xalq olan Yunanlar gimnastika, qaçış, güləş və uzağa tullanma kimi idman növlərinə çox önəm verirdilər. Fiziki məşqlər bədənin elastikliyini və çevikliyini artırır. Bu hərəkətlər sayəsində bədən qıvraqlıq qazanır, addımlar sürətli və yüngül olmaqla bədən hərəkətləri isə düzgün və yumuşaq hala gəlir. İnsanları dar və havasız otaqlarda uzun müddət hərəkətsiz oturmağa məcbur edən şəhər həyatı bədəni formadan sala bilər. Bu həyat tərzi əzəllərin zəifləməsinə, qanın zəhərlənməsinə, bədənin çevikliyini azalaraq insanların hərəkətsiz hala gəlməsinə xidmət edir. Bura bir də düşünülmədən, nizamsız şəkildə uzadılan məktəb dövrünə əlavə edin. Nəticə, insanı sağlam və dinç hala gətirməli olan biliyin yerini səfsətəlik hədəfləyən zihniyyət alır. Şagirdlərin beyni fərqli kitablardan hazırlanan çıxarışlarla, illər, adlar, ölçülər, formullar və cansız qaydalarla sanki zibilxanaya çevrilir. Almaniyada şagirdlərin çoxu eynək taxır. Artıq məktəb dövründən gözlər zəifləyir. Şəhərlərdə yaşayan şagirdlərin böyük hissəsini belə əyilib, sinəsi çöküb, qollar zəif, ayaqları incə və üzləri solğundur. Bu halları ilə havasız qalan bitkiyə bənzəyirlər. Onları şəhərdən uzaqlaşmağa, təmiz havada qaçmağa, təbiətlə iç-içə olub təmiz hava almağa məcbur etmək lazımdır. Yunanlar da belə edirdilər. İndi biz də eyni şəkildə davranırıq. Ancaq Sokrat, Fidias və Perikl dövrünün çağdaşlarının nail olduğu həyat bilgisinin təməl qaydası heç vaxt ifrata varmamaq şəklində idi. Bu qayda hər şeyin zamanında, yerli yerində ölçüdə edilməsini, eqoist kimi ifrat davranış və hərəkətlərdən qaçmağın düzgün olduğunu izah edir. Bununla bərabər, Sokrat, Eskil və Aristofanla eyni dövrdə yaşamış insanlar zehni fəaliyyətlə məşğul olan şəxsiyyətlərin həyatdan təsirdə olunmasını tənqid edərək aydınların fəaliyyətsizliyini və sönük həyat tərzini ələ salırdılar. Satira sənətinin ölümsüz nümunəsi olan Axmaqlığa Tərif əsərinin böyük yaradıcısı Erasmus əzbərçiliyi bilik sayan quru nəzəriyyətçiləri danabaş adlandırır və amansız tənqid edir. Gulliverin müəllifi olan Swift özlərini böyük və önəmli insanlar olaraq görən
Şişən qurbağalar kimi özündən razı cırtdan cəmiyyətini, onların günlük yaşamını uzun-uzadı ələ salır. Cırtdanların ziddiyyətli həyatını və pis vərdişlərini ironik bir dillə anladan Swift kitabında bunu xüsusi bir bölüm ayırmışdı. Swift cırtdanları dar çiyinli, incə boyunlu, yekə başlı insanlar kimi təsvir edirdi. Onlar həyatlarını kitablarda yer alan formullar və həndəsi fiqurlara uyğunlaşdırırdılar. Həyatlarındakı hər şey özləri kimi çirkin və maraqsız idi. Snellman sözlərinə belə davam edirdi. Dostlarımızla birgə xəyalını qurduğumuz ölkəmizin, Siomin'in gələcəyinin cırtdanlar ölkəsi kimi olmasını istəmirəm. Bizim cırtdanlara ehtiyacımız yoxdur. Finlandiyaların ayaqlarının qüvvətli, amma beyinləri inkişaf etməmiş bir xalqa çevrilməsini istəmirik. Buna qarşıyıq. Aşağısı camış ayağı, yuxarısı qoyun başı, qutuya bənzər boş və yüngül qafatasından ibarət bədənlərə sahib olmaqdan razı qalmağımız mümkün deyil. Bu mənzərə sadəcə az olan xalqımızın mənəvi böyüklüyünə dair düşüncə və arzularımıza ziddir. Siz Finlandiyanın futbolda əldə etdiyi uğurlarla övünürsünüz. Güclü ayaq adlı birliyinizin qonşu ölkələrə, İsveçə, Norveçə, Danimarkaya oyunlara dəvət edilməsi və uzaq Macaristana gedərək orada keçirilən oyunda qalib gəlməsinə sevinərək bununla qürur duyursunuz. Mən sizin sevincinizi paylaşmıram. Sevimli ölkəmiz Siomidə güclü düşüncə, böyük əməllər, süd istehsalı, ən yaxşı yumurta, ən keyfiyyətli taxıl, parça, təmiz vicdan, yeni fikirlər, mexanikanın qüruru, firavan xalq olan bir neçə birlik olsaydı, bu məni daha çox sevindirərdi. Mən sizin, gənc Finlandiyaların Macarlara sadəcə topa zərbə vuraraq qalib gəlib kifayətlənməyinizi istəmirəm. Eyni zamanda Almanlara, Fransızlara, İngilislərə, beyniniz, qəlbiniz, iradənizlə, İlim, ustalıq, ticarət, sənətkarlıq, hüquq kimi sahələrdə ölkənin rifahının artırılması üçün xalqın apardığı mübarizədə qalib gəlməyinizi istəyirəm. Bu böyük mübarizədə irəliyə bilmək üçün futbolçuların damarları çıxmış, əzəlli ayaqlarına güvənsə çox uzağa gedə bilmərik. Topa başla zərbə vurmaq üçün alın güclü və möhkəm olmalıdır. Ən möhkəm alınlı canlı isə qoyundur. Qoyun başının Finlandiya gəncliyi üçün qürur mənbəyi ola biləcəyini düşünmürəm. Sokratın rəsmini axtarıb tapın və məşhur Herakl heykəli ilə müqayisə edin. Sokratın portretində müdrik bir insanın başı, beyni sərt kimi qoruyan böyük bir alın görəcəksiniz. Sanki beyin o alının içinə sığmır. Sanki ora bu böyük beyin üçün dardır. Sokratın alını və başı belə görünür. İndi isə Heraklın heykəlinə baxın. Əvvəlcə, qədim Yunan əfsanələrinin böyük qəhrəmanının qüdrətli, ağır və əzəlli bədəni bizi heyrətə gətirir. Güclü bədəni daşıyan kötlük kimi möhkəm ayaqlar, gəmi kəndiri kimi düyünlənmiş qol əzəlləri, iri çiyinlər, qabarıq döş qəfəsi, quğanı xatırladan boyun və bu boyun üzərində olduqca balaca bir baş və ensiz bir alın. Bütün bunlar çox böyük fiziki gücün göstəriciləridir, amma bu gücün qətiyyən intellektual və ya mənəvi tərəfi yoxdur. Herakl güclü bədənə, möhkəm sümüklərə və qüvvətli əzəllərə sahibdir. Lakin onun dərin bir zəkaya, güclü mənəviyyat və ruha sahib olduğunu demək olmaz. Mən sizin Sokratın və ya Heraklın başları arasında seçim etməyinizi istəmirəm. Sizə məsləhətim budur. Güclü ayaqlara sahib olmaq üçün çalışarkən, Sokratın başını da yaddan çıxarıb daş kimi sərt qoyun alına sahib adamlar kimi olmayın. Yaddan çıxarmayın. Oyun meydandan qıraqda davam etdirilmir. Gənc Finlandiyaya top dalınca qaçmaqdan başqa bir iş bacarmayan adamlar lazım deyil. Ölkəmizin, Fin xalqının iqtisadi, sosial, fikri və mənəvi potensialını həşirə keçirəcək və bu inkişafda qabaqcıl rol oynayacaq güclü şəxsiyyətlərə ehtiyacı var. Zavallı şarlatanları və mədəni cəhətdən geridə qalmış xalqları özünüzə örnək götürməyin. Çünki onlar mədəni xalqların yaşayışını anlamaq üçün ilk olaraq zibil qutularını araşdırırlar. Məsələn, bu adamlar Parisdə barları incələyir, Almanya'da pivxanalardan başlayıb, İngiltərədə futbol yarışlarıyla davam edirlər. Gözünüz yüksəkdə olsun, Avropada sənət ocaqlarını, düşüncə məbədlərini ziyarət edin. Almanya'da Xeyirsevərlər Birliyi kimi təşkilatların sıralarında olan minlərlə gəncə özünüzə örnək alın, mənəviyyatınızı və ruhunuzu gücləndirmək üçün çalışın və sağlam beyin sağlam bədəndə olar deyimini heç vaxt unutmayın. Finlandiya gəncləri, sizin vəzifəniz ağır topu daha uzağa, daha yüksək vurmaq deyil, ölkənizin inkişafını və xalqınızın yüksəlməsini təmin etməkdir.